Allah bilir, sən əziyyət çəkirsən. Amma bilirsiniz nə eləmək istəyir? İstəyir mələklərə göstərsin. Baxın, bəndəmə əziyyət verirəm. Razı halda gəlib mənim qapıma. Baxın görün nə yaratmışam. Mələklərə səni göstərmək üçün sənin əziyyətini görür. Sadəcə istəyirsən əziyyətlər müqabilində şikayət eləyib yox, razılıq halı ilə Allahın qapısına gedəsən. Desin Allahım şükür hər şeydən razıyam, amma borcum var. Məsləhət bilsən mənim üçün yetir borcumu ödəyim. Məsləhət bilmirsənsə borclu qalaram, yenə də təlaş eləyərəm. Bax belə halla insan gedir Allahın qapısına. İmam Həsən əleyhissalamın sözü deyir, kim razı halda Allahın qapısına getsə, mən İmam Həsən zəmanət verirəm duasının qəbuluna. Duası qəbul olar. Allah halın müştərisidir. Verib verməmək asan məsələdir, bunu yadda saxla. Bir dənə bilin ki, kimin hüzurundasınız da hər şeyin xəzinəsi onun əlindədir. Niyə verməsin? Niyə verməsin? Halı istəyir, halın müştərisidir. Halı yaratmaq üçün məhrum eləyir səni. Məhrum eləyir ki, nəhayət ki, sən bu halı yaradıb özün xoşbəxt olasan. Səni əsirgəmək üçün yaratmayıb ki. Onsuz da yeri göyü sənin ixtiyarında qoyub. Hərdən deyir verməyin görək nə olacaq, halı nə olacaq. O haldır mühüm. Verməyəndə də deyəsən elə sən mənim Rəbbimsən. Az verməmsən ki, bunu istəmirsən vermə. Onda deyir bəs deyir, bax bunu istəyirdim. Hacətini verin ona. Biz amma deyir bədbəxtəm, biçarəyəm. Bu nə işdir başıma açmısan? Allahla dava dilində dua eləyir. Belə belə şəkil. Onda da bəzən verir, verir ki, verin səsi kəsilsin, səsindən zəhləm.